Rusiyanın Ukraynada vurşan bir qrup hərbçisi Wagner xüsusi hərbi şirkətinin rəhbəri Yevqeni Priqoşina öz dəstəyini bildirib. Oxazın məlumatına görə, bununla əlaqədar onlar sosial şəbəkədə müraciət ünvanlayıblar. Stat. Siz nə etsəniz də Biz tam dəstəyik. Nə səs lazım olsa səs edin. İstənilən vaxt arxa cəbhənizin çovullarını məhv etməyə gəlirik, deyə onlar bildiriblər. Qeyd edək ki, video müraciət edən Rusiya Müdafiə Nazirliyinin hücum qrupudur. Bundan əvvəl Voronejdə 180 nəfər rusiyalı hərbçi silahı yerə qoyub. Xatırladaq ki, bu gün gecə saatlarından etibarən Wagner xüsusi hərbi şirkəti Rusiya silahlı qüvvələrinə qarşı qiyam qaldırdıqlarını bəyan edib. Wagnerin rəhbəri Yevgeni Prekorjin bildirib ki, Rusiyanın müdafiə naziri Sergey Şoygu və baş qərargah rəisi Valeri Yerasimov saxlanılıb. Hərbi məhkəmə qarşısına çıxarılmayınca onlar silah yerə qoymayacaqlar.